Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə damla plastik əməliyyat etdirib. Sənətçi bu haqda özü məlumat yayıb. O bildirib ki, buxaq hissəsini kəstirib. Nəhayət ki, bu kompleksimdən də azad olduq. Hər dəfə mənə yazırdılar ki, kilolu görünürsünüz, kökəlmişsiniz. Mən də etdim deyə Damla söylüyüb.